Zeytun bağları yağı, təbiətimizin sovqatı. Tum çırtlamaq qəribə bir asıllıq, bağlılıqdır. Əgər masada tum varsa, onu bitirmədən dayana bilmirsən. Günəbaxan tumlarının orqanizm tələbatı, insanın tum qarşısında iradəsizliyin səbəbini alimlər bədəndə vitamin-mineral çatışmazlığı ilə əlaqələndiriblər. Yəni, əgər günlərlə tum çırtlamaq istəyirsinizsə, bu tələbatı ödəyin. Yağlı günəbaxan tumu Y vitamini ilə zəngindir. Bu vitamin uzun ömür, sağlamlıq, seksual aktivliyin vitaminidir. Yarım stakan tum sutkalıq Y vitamini dozasını ödəyir. Bu şərtlə ki, tumlar keyfiyyətli, çiğ, həmçinin duzsuz olsun. Hazırda marketlərdə satılan dəniz duzlu, duzlu, çox qovrulmuş, quru tumlar isə demək olar ki, insana faydadan çox zərər verir. Belə ki, tumda olan duz, böyrək, ürək hormonal problemləri olan insanlarda ödem yaradır. Bədəndə duzun miqdarını artırır, suzlaşma yaradır, mineral balansı pozur, təzyiqi qaldırır, bir çox fəsadlar verə bilir. Xüsusən az yaşlı uşaqlara gündə 50-100 gram duzlu tum çırtlamaq sutkalıq duz miqdarını dəfələrlə aşır və onların orqanizm üçün ciddi yükdür. Keyfiyyətli tumların faydaları: artıq toksin şlakları çıxarır, dəraltı kollagen sintezini artırır, qırışları azaldır, onkoloji xəstəliklərin profilaktikası, ürək-damar sistemini möhkəmləndirir, D vitamini ehtiyatı verir, əhvalı yaxşılaşdırır, beyni aktivləşdirir. Kimlərə zərərlidir? Gecə çıtlamaq olmaz, qaraciyər piylənməsi, öd-öd yolları diskineziyası zamanı, mədə və mədə altı bəz xəstəlikləri olanlara əks göstərişdir. Dostlar, sonda videomuzu bəyənib paylaşmağı və fikirlərinizi mənimlə bölüşməyi unutmayın. Hər zaman sağlıqlı qalın.